Rusalin la, sen ne yiyorsun? Cırttan. Koftasını düzelt Angeli. Ha kızı yıkılarsan ha kızı. Все. Молодец. Помогу. Mən cıddan balam. Bir yerdə dayanmır, bir yerdə dayanmır. Bu uşaq yorulmur da deyirəm, yorulmur. Cücəm, ha cücəm. Hava elə gözəldi. Axır ki biz tərəflərdə də yaz gəldi. Ona görə də çıxmışıq. Həyətə düşmüşük. İndi balam axşam yaxşı yatacaq. Eləmi Rusalina? Hava udandan sonra axşamı yaxşı yatır. Dəcəli eləmi. Ay kız gör nətər keçir. Nilza, senin de öyle o. Тихо. Мам, Саня сможет туда залезать, мам. Да? Да, она умеет. Только постой, она сможет туда залезть. Аферин. Aferin mən kızıma. Gözdeyim. Yanında dur yuxular. Ay kız yuxular. Molodes, aferin. Korkmam. Ay kız korkuram. Valla korkmadan. Yuxular ey orada kəlləsi yarın. Bunu istifan edeyim hələ. Sıraqını korkuram. Yaxşı onda. Yanında dur onda. Balaca meymun. Angeli bak ona. Demek olar ki bu uşaq hiç yorulmak bilmir. Hiç. Ay kız ay kız Angeli. Bayus. Dəli kızım benim. Dur ayağa dur. Şimdi bacı gelsin. Uşaq korkmur sen korkursan. Burada ağız deyəni qulaq eşitmir. Cəmatın uşağın hamısının səsi götürüb buralar. Onda sen de otur. Sen de otur, sen de otur, sen de otur. Sö, bəsdi, gidin indi ayrı yere. Baxın, görüm, indi Rusalina öz məharətini göstərsin, görək nələr edə bilir bu balaca canınla. Bircə yıxılma, ay qız. Peşman eləmə bizi. Angel, yanında dur. Qorxuram, elə tez cəld. Cəld hərəkət. Mən buradayım, ama qorxma. Aha, onda orada dur.
Rusalina gəlir, qaçın yoldan. Aferin mənim qızıma, aferin, maladies. Mən yayı вообще не держала. Bizim bir dənə sözümüz var, maladies mal başına. Elə bil mənim qızımı azadlığa buraxıblar, qəfəsdən elə qaçır ki. Elə bil birinci dəfədir həyata gedir. Həqiqətən də həftənin bütün günü işləyirəm. İşdən sonra da hələ də çox vaxtım olmur həyatda gəzdirim. Düzü havalar soyuq idi, yağışlar yağırdı. Amma indi istiləşir havalar. İndən sonra gündə çöldəyik. Tapdı yenə özünə lazım olanını. Amma... Ha. Burada daş var. Rusalina akurat mı? Maya rahatız. Upacır. Gel. Gel de korkur. Bura hündürdü. Ne oldu? Fikre gitti bir geder. Gidi yazıt körpeler. Gel de kızı korkur. Niye? Tyson. Ay Tyson. Benim güzelim. Benim geçeyim. Məhləmizin yaraşığı. Tyson salam de. Evet. Oy salam dedi. Bu da Tyson'ımızın evi. Bu da mənim balaca cırtdanım. Qorxmursan sən itdən? Niyə çıxartdın? Gin. Bu da babamın Mercedes'i. Əsl kənd uşaqları. Rusalina, gəl bura. Sığalla Tyson'ı. A sən qorxmursan itdən. İt səndən qorxur, qaçır uji. Ha qızım. Öpəcək. Bu saat iti öpəcək. Geçəkdi. Nədir?